Kürdəmirdə ağır yol nəqliyyat hadisəsi baş verib, ölən və yaralanan var. Hadisə Bakı-Qazax əsas magistral yolunun rayonun Çöhranlı kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Balakən rayon sakini 31 yaşlı Rəvan Qınçiyev iki müxtəlif meyvələrlə dolu olan avtomobillə Kürdəmir istiqamətində hərəkətdə olarkən qarşıda hərəkətdə olan sürücü. Tovuz rayon sakini Akif Cəfərovun idarə etdiyi mişar daşı ilə dolu olan yük maşının qoşqusuna çırpılıb. Nəticədə avtomobilin sürücüsü Balakən rayon sakinləri Rəvan Qınçiyev və onun sərnişini Elvin Kərimov müxtəlif dərəcəli ağır bədən xəsarətləri alıblar. Hadisə mən gəlirdim Gəncə istiqamətində. Gəncə istiqamətində hərəkətdə idim. O da tərəfdən bəri geri yandan maşını o vaxt gördüm ki, qardan kürt adam vurdu. Nə qədər qırağa çəkdim. O da onun maşından bərabər bir sürüş dəqiqə qırıq havaya çıxdı. Nə qədər belə sürüşdüz belə? Hardasa bir 20 metr. Üzü xəsarət almamısan? Mən yox, o yanındakı biraz xəsarət aldı, şoför yaxşı. Yaralılar dərhal təcili tibbi yardım maşınının köməyi ilə Kürdəmir rayon mərkəzi xəstəxanasına çatdırılıblar. Həkimlərin səyinə baxmayaraq 31 yaşlı Elvin Kərimov xəstəxanada dünyasını dəyişib. Onun meydi müayinə olunması üçün Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Kürdəmir rayon şöbəsinə yerləşdirilib. Hazırda faktla bağlı araşdırma aparılır.